Dəyərli izləyicilər, bugün sizinlə növbəti uğurlu nəticəmizi paylaşırıq. Pasiyent Oktay bəy. Oktay bəy də yuxarı çənə sağ nahiyədə bir diş əksikliyini implantla bərpa etdik. İstər dişli əməliyyatdan sonra Oktay bəy öz təəssüratlarını sizinlə bölüşsün. Salam, mənim adım Oktay, 23 yaşım var. Uzun müddətdir ki, dişsizlik problemindən əziyyət çəkirdim. Bu problem mənə həm gülüşümə, həm də çiyinimə bağlanan müəyyən problemlər yaradırdı. Bununla bağlı Elşən həkimə müraciət etdim. Sağ olsun, belə bir qərara gəldi ki, implant əməliyyatı edək. Etdik də çox razıyam, ağrısız və acısız. Dərin təşəkkürlərimi bildirirəm və hər kəsi də Elşən həkimə müraciət etməyi məsləhət bilirəm.